Putin Rusiyanın prezidenti, postsovet məkanına nəzarət edən şəxsdir. İstər Azərbaycanda olsun, məsələn, konkret İlham Əliyev, istər Belarusiyada olsun Lukaşenko, istər nə bilim başqa bölgələrdə, başqa ölkələrdə olsun. Bütün bu postsovet məkanını bilavasitə, yəni bu keçmiş SSR-dən çıxan bu elitaya bağlıdır. Bu elə bir ki, putinizmlə adlandıra bilərsiniz. Bu keçmiş keçmiş Sovet partnomenklaturasıdır. Bax, bunun elitasıdır və fərqli-fərqli postsovet ölkələrində, respublikalarında hakimiyyətdə olan elitalar, şəxslər həmin o bu köhnə Sovet elitası ilə birbaşa bağlıdırlar. Bunların da məqsədi nədir? Məqsədi odur ki, hakimiyyəti alıblar əllərinə və bu hakimiyyəti də vermək istəmirlər. Ölənə qədər hakimiyyətdə qalmaq istəyirlər. Özlərindən sonra öz uşaqlarına, nə bilim, həyat yoldaşlarına, ailə üzvlərinə və s. və ilaxıra ötürmək istəyirlər. Necə ki, məsələn, Azərbaycanda, məsələn, Heydər Əliyev ötürdü öz oğluna, indi irəlidə İlham Əliyev də deyərəm ki, kiməsə ötürməyə çalışacaq. Yəni, öz hakimiyyətlərini, öz ailə hakimiyyətlərini əbədi etmək istəyirlər. Baxmayaraq ki, bunlar komünist şinelindən çıxıblar, amma yəni bu nə komünizmdir, nə demokratiyadır, heç nədir. Bunlar sadəcə oğru, öz hakimiyyətini düşünən, bütün resursları talamaq, mülkiyyəti öz əlində saxlamaq, bax, bunu düşünən bir elitadır. Məqsəd budur. Və bunların da patronajlığını həyata keçirən şəxs də ki, Putindir, təbii ki. İndi Putin getsə, başqa birisi gəlsə Rusiyada hakimiyyətə, çalışacaqlar ki, onunla bu kommunikasiyanı qursunlar. Əgər təbii ki, o da həmin o elitadan çıxacaqsa həmin o şəxs Putindən sonra. Mən düşünürəm ki, indi Putindən sonra biraz situasiya təbii ki, fərqli olar. Amma bu gələcəyin işidir. Hələ Putin möhkəm öz yerində durubdur. Yəni, bax, budur əsas bunların məqsədi. Və burada ötürmə deyil. Burada sadəcə aralarda olan kommunikasiyadır. Necə ki, məsələn, İlham Putin arasında kommunikasiyalar. O cümlədən də bəli, Putin arasında var. Hadisə baxıb məsələni bu şəkildə qələmə vermək. Bunların hər ikisinə sərf edir. Putin'in də öz dividendləri var bu məsələ ilə bağlı. Lukaşenkanın da öz dividendləri var. Putin'in dividendi odur ki, o xalqa, insanlara göstərmək istəyir ki, baxın, postsovet məkanında da fərqli-fərqli ölkələrdə, konkret olaraq Belarusiyada inqilab etmək istəyirlər. Bunu arxasında Qərb durur. Sabah Rusiyada da bunu etmək istəyirlər. Bunlar çaxnaşma istəyirlər filanı beş məkanı. Bax, bunu göstərmək istəyir. Və konkret indi yaranan bir situasiya da var. Yəni Ukrayna ətrafında gedən proseslər, Biden-dan Putin arasında olan o sürtüşmə, problem. Və bu da bir cavabdır. İlk növbədə də Biden-a cavabdır ki, baxın, biz sizin vətəndaşınızı həbs etmişik, biz də bu cür cavab verə bilərik. Sabah hansısa başqa bir addım atsanız, biz də hansısa yeni bir addım ata bilərik. Sizin hətta, deyərəm ki, səfirliyinizi bağlaya bilərik, yaxud hansısa başqa bir addım ata bilərlər, bilmirəm, yəni onun bir zaman göstərər, təbii ki, münasibətlər daha da gərginləşsin. Bax, mesaj budur Putin'in. Lukaşenko da bu sərf eləyir. Niyə sərf eləyir? Çünki Lukaşenko'nun hal-hazırda heç bir legitimliyi yoxdur. Və Lukaşenko Belarus xalqına, öz cəmiyyətinə göstərmək istəyir. Bax, baxın, problem məndə deyil, problem ondadır ki, müəyyən adamlar, deməli, Qərb ilk növbədə və Belarusiyanın özündə müəyyən adamlar, özünə müxalifət deyən şəxslər inqilab eləmək istəyirlər, çaxnaşmaya getmək istəyirlər filan. Mən seçkilərdə həqiqətən mən qalib gəlmişəm, amma bu meydana çıxartdıqları adamlar aldanıblar, onları aldadıblar. Belarusda inqilab eləmək istəyirlər, dövlət çevrilişi eləmək istəyirlər. Amma bu xalqın maraqlarına uyğun deyil və s. və ilaxır. Yəni sanki bir legitimlik qazanmaq istəyir yenidən. Ona görə bu hava su kimi Lukaşenkaya bu lazımdır. Yəni hər ikisinə lazımdır. Ona görə bu şəkildə paslaşırlar və Putin'in də hər zaman həyata keçirdiyi postsovet məkanında strategiya var, iki başlı strategiya. Bir, Lukaşenkanı, Əliyevi və digərləri qorxutmaq.
ki onlar qərbə doğru getməsinlər, qərblə biraz daha yaxın olmasınlar, birdən bunu istəyərlər hansısa bir şəkildə. Həmçinin də belə deyək də özlərini daha müstəqil hesab edərlər. Bax özlərini belə daha da çox müstəqil hesab etməmələri üçün hər zaman onların elə bir ki belə deyək də hansısa bir hadisələr planlardan da təbii ki o istifadə edir. Və bu şəxslər nə qədər az legitim olacaqlarsa öz ölkələrində ona o qədər sərf edir. Digər tərəfdən də bunlar dara düşəndə, vəziyyətləri pis olanda da əlini uzadır, onlara kömək edir. Və bir daha onlara göstərir ki, hamıya da göstərir ki, baxın, onlar məndən asılıdır, bu ölkələr məndən asılıdır. Və mən sizə əlimi uzatmasam, siz hakimiyyətdə qala bilməyəcəksiniz. Və onun istəyi odur ki, həmin o şəxslər öz xalqlarından legitimliyi almasınlar. Həmin o legitimliyi elə Putinin özündən alsınlar. Bax, Putinin həyata keçirdiyi post-sovet məkanında siyasət bundan ibarətdir. Və yeri gəlmiş ki, burada onu da qeyd edeyim ki, bax, Qarabağ müharibəsində də onu göstərdi. Qarabağ müharibəsində də onu göstərdi. Sustu, sustu, sustu. Sanki güya xəbəri yoxdur. Dağlıq Qarabağ bölgəsində və yaxud Ermənistanla Azərbaycan arasında müharibə gedir. Ermənilər də axmaqcasına, çox üzr istəyirəm buna görə, axmaqcasına həqiqətən də oturub gözləyirlər ki, Rusiya onlara dəstək verəcək, Rusiya onların arxasında duracaq. Başa düşmürdülər ki, əslində hər şey bu Paşinyanın hakimiyyətdən getməsinə yönəlmişdir. Çünki Paşinyan öz hakimiyyətini xalqdan almışdı. Mən indi burada Paşinyanı dəstəkləmirəm, o da cinayətlər törətdi, onun da indi bu müharibədə əli şey qandadır, o heç, o öz yerində. Bunu dəfələrlə mən özüm də Facebook səhifəmdə yazmışam. Təbii ki, ermənilər bizim torpaqlarımızı işğal edib, bu aydındır, yəni biz bunu danışmırıq. Amma biz onu danışırıq ki, Paşinyan xalqdan almışdı, Ermənistan xalqından almışdı öz legitimliyini. Putin isə bu sərf eləmir, Putin bunu istəmir. Onun o strategiyasına uyğun deyir bu. Ona görə Ermənistanı bax bu şəkildə Azərbaycana bir neçə rayonu işğaldan azad etməyə indi şərait yaratdı deməyim, şərait yaratdı deyə bilərsiniz. Amma sustu ən azı, sustu, gözlədi və ondan sonra neynədi? Mediator kimi ortaya çıxdı. Öz deməli hərbi kontingentini Dağlıq Qarabağda yerləşdirdi. Öz hərbi bazası da daha əvvəl Ermənistan ərazisində idi və hər iki ölkə və hər iki lider yenə də ki ondan asılı vəziyyətdə düşdü. Azərbaycan birbaşa ondan asılı vəziyyətdə düşdü ki, çünki artıq Rus əskəri Azərbaycan torpağındadır. Rusiya hələ də Minsk qrupunun həmsədirlərdən birisidir və hətta ən əsas həmsədiridir. Və bu müharibədən sonra da hətta Minsk qrupu da biraz kənara çəkdilər və ilk növbədə bunu Rusiya etdi, amma çünki bu durum ona daha çox sərf eləyir, bu durumda o artıq hakimdir situasiyaya, istədiyi kimi situasiyanı idarə edir. Digər tərəfdən də Minsk qrupu da ləğv etmədilər. Çünki sabah Azərbaycan İlham Əliyev Qarabağla bağlı hansısa bir çıxış etsə, bir etirazını bildirsə, nota versə, Putinin nəzarətindən çıxmağa çalışsa, təbii ki, Putin də ona uyğun da addımlar atacaq. Minsk qrupunu yenidən, deməli, ola bilsin ki, bərpa edəcəklər. Və Minsk qrupundan yenidən Qarabağın statusu məsələsinin müzakirəsinə başlayacaqlar. Deyəcək, okey də, yəni 7 rayon demirdin, 6-sı sizdədir, Laçın koridordur. Zatən 10 noyabr sazişinə görə, yaxud bəyannaməsinə görə 3 il ərzində Rusiyanın deməli, dırnaq arası sülh məramlı qüvvələri orada olacaq, onlar ona nəzarət edəcək və 3 il ərzində də yeni koridor tikilməli, deməli, inşa olunmalıdır, hansı ki Ermənistanla Dağlı Qarabağı birləşdirəcək. Çox gözəl, amma status məsələsi yoxdur. Bax, indi gəlin status məsələsini müzakirə edək. Bax, məsələ budur. Yəni, Putin həm xalqları vırışdıraraq, həm fərqli-fərqli ölkələrdə dövlət başçısı olan şəxslərin qeyri-legitim vəziyyətə
ölkələri daxilində qeyri legitim vəziyyətə düşməsinə sevinərək bundan istifadə edir, bundan yararlanır və o insanların öz xalqlarından deyil, onun tərəfindən legitimliyi alması strategiyasını həyata keçirir. Və hələ də uğurludur, hələ də bunu edir. Çünki bir daha deyim, altını çizərək deyim, əsas problem odur ki, Lukaşenko da, İlham Əliyev də və bir çox başqaları da məhz Sovet elitasından, part nomenklaturasından çıxıblar. Yeni şəxslər deyir. Yeni nəslin nümayəndələri deyir, yeni siyasətçilər, onlar oradan çıxırlar. Hə, yaş baxımından daha kiçik ola bilərlər, daha gənc ola bilərlər falan, amma bu heç nəyi dəyişmir. Əsas məsələ oradan çıxmaqdır. O elitaya bağlılıqdır. Əsas məsələ bax budur. O dəyərlərə bağlılıqdır. O köhnə elitaya bağlılıqdır. Ki, elə Azərbaycan da, Lukaşenko da bax onlara bağlıdırlar. Təşəkkür edirəm sizə Azərbay. Əslində bu bizim izləyicilərimizə həm də bir bələdçi kimi kömək etmiş olur ki, onlar Əliyevin çıxışlarında bundan sonra həmin o ritorikanı eşidəndə, nə bilim, Sorosun uşaqları, qərbə, hücumlar və s. Əslində başa düşsünlər ki, bu mahnı haradan sifariş olunub və bu kimin qarşısında reveransdır. Mən istərdim ki, bu günlər İlham Əliyevin ritorikasına da münasibət bildirəsiniz. Sizcə nələr dəyişib? Siz burada bir qərbə reverans hiss eləməkdəsiniz mi? Məsələn, İskəndər M-lərin dilə gətirilməsi ilə bağlı və s. Yoxsa siz necə şərh eləyərdiniz bu son çıxışları? Və nədir zərurət bu dəyişikliyə? Qərbə heç bir reverans yoxdur. Mən belə düşünmürəm. Mən hesab edirəm ki, 2-ci Qarabağ müharibəsindən sonra İlham Əliyev, ümumiyyətlə Azərbaycan elitası, hakimiyyəti Rusiyaya və Putinə daha da çox bağlanmış oldu. Mən düşünürəm ki, bütün baş verənlər daha əvvəlcə razılaşdırılmış bir plan üzrə baş verib və bu plan üzrə də davam etdirilməkdədir. Mən hesab edirəm ki, İskəndər M məsələsi əvvəlcədən planlaşdırılmış, uydurulmuş bir məsələdir və zaman gələcək bunun da təbii ki, üstü açılacaq. Təbii ki, əlimdə hər hansı bir konkret faktlar yoxdur. Konkret faktların olması üçün hakimiyyətə gəlmək lazımdır. Qapalı qapılar arxasında nələr danışılıb filan, bunları məhz o zaman biz tam olaraq biləcəyik və təbii ki, Azərbaycanda bütün o arxivlər açılmalıdır, həm daha əvvəlki KQB-nin arxivləri açılmalıdır, MT-nin arxivləri açılmalıdır, DTX-nin məhz Azərbaycanın daxilinə aid olan, məhz daxilinə aid olan, bunu qeyd edin, bu çox önəmli məqamdır, bütün arxivləri açılmalıdır, sözsüz ki, yəni xaricə yönəlik arxivlər deyil, məhz daxilə yönəlik arxivlər hamısı açılmalıdır. Bax, bunlar oldu, açılandan sonra biz bütün bu mənzərəni tam olaraq görəcək. Amma hələ ki, biz nə edə bilərik? Biz ümumən prosesləri izləyə bilərik, davranışları izləyə bilərik, bunları analiz edə bilərik və bunun əsasında bir fikirlər yürüdə bilərik. Və mənim, bir daha deyirəm, bütün bu analizlərim, bütün bu araşdırmaların nəticəsində gəldim qənaət ondan ibarətdir ki, bunlar hamısı daha əvvəlcədən razılaşdırılmış şəkildə həyata keçirilib və İskəndər M raketləri məsələsi də bunun bir davamıdır. Çünki necə olur ki, İlham Əliyev bir mətbuat konferansı keçirir və orada açıq aydın deyir ki, Azərbaycan ərazisinə İskəndər M raketi atılmayıbdır. Amma sonrasa deyir ki, biz Şuşada İskəndər M raketinin qalıqlarını tapmışıq və bizim ərazimizə İskəndər M raketləri atılıb. Ümumiyyətlə, İskəndər M raketin nə olduğunu bilmirəm, indi izləyicilər yaxud insanlar bilirmi, bilmirmi. Bu, sadə bir raketdir. Yəni, bu, birinci göydə partlayan bir raketdir və onun qəlpələri çox böyük bir ərazini əhatə edir. Çox böyük bir ərazini və bu ərazidə də belə kim varsa istəyir evlər olsun, istəyir insanlar olsun, hər şey məhv edir. Və məsələn, indi hərdən yazırlar ki, bilmirsiniz, hətta
Xırdalana da İskəndər raketini atmışdılar və bunun nəticəsi olaraq 10 may sazişini imzaladılar güya. Mən şəxsən buna inanmıram. İnanmıram mən buna. Çünki Bakıya İskəndər M raketini atsaydılar, yəni bunu biləcəkdi. Çünki çox böyük bir ərazini bu əhatə edəcəkdir. Və bu sadəcə ona yönəlib ki, bütün bunlar, çünki daxildə indi suallar var da, nəyə görə 10 noyabr sazişini biz imzaladıq? Yaxşı, biz 6 rayonu almışıqsa, 6 deyəndə indi 5 rayonu almışdıq, Şuşanı almışdıq, ondan sonra müharibə dayandı da və sonra imzalandı Ağdam bizə, yəni belə müharibəsiz, plansız qaytarıldı, o cümlədən Kəlbəcər indi və Laçında qaytarılmalıdır. Amma 5 rayon, yəni deməli işğaldan azad olunmuşdu tam olaraq. İndi necə oldu ki, Şuşanı biz almışıq, Xan kəndinin astanasındayıq. Hətta bir çoxlar deyirlər ki, artıq Xan kəndinə də belə artıq girmişdilər, yəni girməyə hazırlaşırdılar. Necə oldu ki, bu müharibə birdən-birə dayandırıldı və Sübhməramlı kontingent ora daxil oldu. Niyə? Yaxşı, dayandırdınız, bunu başa düşürük biz. Anlayırıq ki, Rusiya faktoru var. Rusiya imkan verməz ki, Azərbaycan əskəri girsin Xan kəndində otursun. Bunu başa düşürük. Mən də reallığı, riskləri anlayıram. Aydındır ki, müdaxilə edəcəkdir. Bunu bilirik, bu baş versəkdir. Amma nə mani olurdu ki, yenə də ki, müharibəni dayandırmaq? Amma Rus əskərlərini, Rus hərbi kontingentini Qarabağa buraxmamaq. Bax, niyə bunu etdilər? Ona görə etdilər ki, daha əvvəlcədən razılaşma var idi. Və biz bunu deyəndə insanların gözü açılır. İnsanlar başa düşür ki, hə, bu oyun idi, plan idi. Və hakimiyyət də təbii ki, özünə haqq qazandırmalıdır. Haqq necə qazandıra bilər? İskəndər raketləri atdılar, bizə təhdid etdilər. Rusiya böyük ölkədir. Siz nə istəyirsiniz? Gedər Rusiya ilə müharibə aparaq. Bizə bu sözləri demirlər. Hələ də deyirlər. Hələ də deyirlər. Bax, bu hakimiyyətin ritorikasıdır. Bu hakimiyyətin insanlara təlqin etdirmək istədiyi bir mövzudur ki, bax, biz bura qədər gələ bildik. Mən bunu etdim, bacardım. Amma bunu onlar etmədilər. Bunu Azərbaycan xalqı birləşərək və Azərbaycan övladları, əskərləri öz qanı ilə etdilər.